Teknodat'tan herkese salamlar dostlar, hoş gördük hamınızı. Bugün sizlerle birlikte Lucky Patcher'ın bilinmeyen bir iki funksiyasına da bakacağız. Böyle ki kanalda iki tane Lucky Patcher hakkında videolar olup, yani evveler paylaşmışam sizler için. Birinde rootlu, birinde ise rootsuz ödenişler etmeyin yolunu göstermişim. Bugün göstereceğim belediyekte bu funksiya, yani Lucky Patcher'ın bu funksiyası olabilir ki, bəzi rootsuz telefonlarda da işləsin. Yəni bunu rootsuz etməyin qaydasını da göstərəcəm. Amma ki rootlu telefonlarda rahat bir şəkildə əmələ gəlir. Belə ki gördüyünüz kimi məsələn bu hissədə bəzi proqramlarda görürsünüz ki Naiden Positivity Patch yazır. Yəni istifadəçi patchi yazır. Bu nə deməkdir? Bu məsələn deyək ki bu Sign proqramında ola bilər istifadə etmişsiniz, bilirsiniz nə proqramdır. Yəni karaoke proqramıdır. Məşhur bir proqramlardan biridir. Deyək ki, burada biz normal halda daxil olaq proqrama. Biz bu proqramda normal halda qəpi yığmalıyıq ki, hansısa bir musiqini açaq və ya kimləsə duet oxumalıyıq ki, istədiyimiz bir mahnını oxuya bilək. Lakin həm də bununla yanaşı VIP olmaq üçün də ödənişlər etməli görürsüz, yəni illik $40, aylıq $5. Amma Lucky Patcher sağ olsun, Lucky Patcher'ın köməyi ilə bunların heç birini etməyə ehtiyacı yoxdur. Belə ki, rootlu istifadəçidə menu patcher bölməsinə daxil olarkən belə xanalar gəlir. Lakin rootsuz istifadəçilərdə yalnızca bu xana gələcək və buna toxunduğumuz vaxt APK-na основной pozitivski patch olacaq. Və bunu seçdikdən sonra həmin proqramımız, yəni bunu seçdikdən sonra primenit eləyirik və həmin proqramımız artıq abrabotka gedir və gəlir düşür peresabrat i ustanovit və Lucky Patcher'da burada modified papkası yaranır və modified papkasında sign yazılır. Bunu daha yaxşı anlaya bilmək üçün dostlar mənim əvvəlki köhnə videom var, hansı ki rootsuz telefonlarda ödəniş edə bilmək üçün paylaşdığım video var. Ona baxsanız orada anlayacaqsınız. Yəni nə demək istədiyimi. Ümid edirəm ki belə deyərkən başa saldım. Yəni yəqin ki. Deməli belə, hə nə edirik? Deməli məsələn sayın üzərində yoxlayaq. Menu patcher daxil oluruq. Positivity patch seçirik və burada primenit eləyirik və gözləyirik. Abrabotka geçsin və bundan sonra artıq nəticəyə baxacağıq. Və bu patchin təkcə, yəni bu proqramda deyil, bir çox proqramlarda bizə köməyi olur. Yəni istifadə etdiyiniz proqramlardan çox şey asılıdır. Təbii ki, burada rol oynayır. Məsələn, abunə olmaq söhbəti var. Hətta burada Spotify da yoxlamaq olardı. Hal-hazırda məndə Spotify olmadığı üçün bunu yoxlaya bilməyəcəm. Lakin kimdəsə Spotify varsa, bunu yoxlasa və aldığı nəticəni bizimlə bölüşsə, həm dostlarımıza, həm də bizə bu məlum olardı ki Lucky Patcher bunu eləyə bilirmi yoxsa yox, bu haqda məlumatımız da olardı. Və abrabotkamız artıq yerinə yetir, yəni proqramımız patchlənir, patchlansın və proqramımıza baxaq görək nəticəmiz necə olur. Gözləyək və görək nə olur. Videolarımızın gec gəlməsini necə deyərlər, mən də şahidiyəm, belə deyim bizim dildə. Təbii ki buna səbəb iş, yəni iş olduğu üçündür, işin yorğunluğundan dolayı mən belə deyək sizlər üçün maraqlı mövzular tapa bilmirəm və buna görə də video çəkmələrdə biraz gecikmələr olur. Amma ki yəni oyun gameplayləri də çəkmirlər, lakin oyunlarla kanalı doldurmaq istəmirəm. Ona görə məsələ sadəcə maraqlı proqramları axtarıram sizlər üçün ki və bir də məsələn Lucky Patcher'da qalan bu funksiyadır və bunun kimi başqa bir proqramların funksiyalarını da axtarıram ki nələr qalmışsa onları sizlərlə paylaşım. Və proqramımız biraz gec patchlanır məsələn, lakin gözləyək görək nə vaxta qutarsa o vaxta davam edəcəyik. Yəni belə halların olması əslində normaldır. Sadəcə gözləmək lazımdır. Aha, nəhayət ki patchimiz qutardı və burada yaşıl hərflərlə sözlər yazıldısa demək ki uğurlu alınıb bu proses və proqramımızı aktiv edirik. Daha doğrusu proqramımıza daxil oluruq. Mən bunu yalnız bir belə deyək, proqram üzərində göstərmək istəyirəm sizlərə.
Daha sonra göstərdiyim ikinci bir proqram var idi, onu da göstərəcəm sizlərə. Burada gəlin elə birbaşa daxil olaq VIP-yə. Və gördüyünüz kimi burada hamısı VIP-dir. Və seçirik hər hansı birini. Görürsünüz, artıq biz də rahat bir şəkildə VIP-dən istifadə edirik. Belə ki, bundan əvvəl VIP-ni seçdikdə orada VIP üçün abunə olmaq tələb edirdi bizdən, lakin indi heç bir tələb etmir. Və burada solo seçdikdən sonra burada biz yəni görürsünüz orada video ilə də çəkə bilərik, videosu da çəkə bilərik və gördüyünüz kimi profilimin yan hissəsində burada VIP işarəsi gəldi və bununla da biz artıq VIP bir abunəçi kimi bu proqramdan rahat bir şəkildə və doyunca istifadə edə bilərik. Belə ki, istədiyimiz qədər mahnı oxuya bilərik, istər duet, istər solo, istər qrup şəklində necə istərsiniz. Bu proqramdan da yararlana bilərsiniz. Proqramın adı bu arada Sign oldu. Play Market-də pulsuzdur, yəni ola bilər kimsə marağını çəkər, yükləmək istəyər, yükləyər, hətta yoxlayar bunu da. Və daha sonra mən YouTube-dakı bu patchdan da istifadə edirəm. Bu əvvəl Exposed modulu idi, lakin Lucky Patcher-ın özündə də var. Və bu patch köməyi ilə biz YouTube-da bulaşdığımız mahnılara geriyə çıxdıqda belə, yəni fon halında da qulaşa bilirik məhz Lucky Patcher-da olan patchin köməyi ilə. Daha sonra yəqin ki, bu proqramı da tam olaraq VIP etmək olur, yəni Plitka Forte Piano istifadəçiləri çoxdur deyə bilirəm. Daha sonra istifadə elədiyim proqramlardan biri də AutoWrap idi. Görək AutoWrap deyəsən hal-hazırda onu yazmamışam. Bir də ki AutoWrap proqramıdır. Yəqin ki onu da istifadə elədiniz. Elə eyni şirkətin, yəni Sign və AutoWrap eyni istehsalçılar tərəfindən yaradılıb və orada da abunəlik söhbəti var idi. Ona da abunə olduqdan sonra, VIP abunə olduqdan sonra oradakı bütün mahnılardan rap kimi də istifadə etmək olur. Belə də olsa artıq yəni uzun bir şey göstərmək istəmirəm. Lucky Patcher-ı yükləmə linki yerləşdirəcəm videonun açıqlama bölməsinə. Bu sayını da yerləşdirərəm əlavə olaraq sizlər üçün. Özünüz də birbaşa ilə bunun üzərində yoxlasanız görəcəksiniz. Göstərmək istədiklərim elə bunlardan ibarət idi. Məhz Lucky Patcher-ın yükləmə linki videonun açıqlama bölməsində olacaq dediyim kimi daxil olub özünüz oradan proqramı yükləyin. Daha sonra bəzi işinizə yarayacaq hər hansı bir proqram varsa onlarda məhz Pozivitski patch olduğu halda tətbiq edib yoxlayarsınız. Ümid edirəm ki sizin də işinizə yarayacaq. İzlədiyiniz videoları dostlarınızla paylaşmağı unutmayın. Kanalımıza abunə olun və biz səhifəmizdən izləməyə davam edin. Sağ olun dostlar.